Yok, bu Jay-Z ve Beyoncé değildi. Yes! Bu Matvey, yes! Adelina ve Nuri'deydi. Bu ne energetikaydı bile? Bu ne partlayışıydı? Siz Nuri'den'i hatırlayırsınız. Nuri'den'i ben tanıyabilmedim. Black Bean muhabisiyle, eynekle geldi, Veli. Kareya dilinde okudu. Kareya dilinde okuyan hemen o kız. Seligeli böyle. Nece oldu ki o seligeli sakit kız? Bak birdenbire. Veli. Kime okşadınız? Kime okşadınız? Beyoncé Kardeşi'de. Sen Leyla Hanım kim verirse Samsun Murat kimi. Hamsi beladır. Gelin biraz yakınlaşaq, hem bizi görsünler, biz de görürüz Zülfiyyə Hanım'ı. Ben ne diyebilirim ki? Geldiler, yıxdılar, sildiler, getdiler. Çok sağ olun. Her yeri, o Murat demişkiler. Evvelceden nece Murat bunlara dedi ki dağıdın, öyle de dağıttılar Murat'ı. Orada her şey sağlamdı Leyla, monitörler falan kırılmadı ki. Yok, ben böyle ehmalıca gezirim her ihtimala karşı, baka baka görürüm. Kırmalıydı da uşaqlar, böyle danışmıştı. O değiller, bir nefese, o bir nefese. Bak, bir nefese dinle, nefes almadan dinledik sizi. Şovya baktık. Çingiz, siz de şovya baktınız. Mən biraz fərqli düşünürəm. Açıq sözlü olacağım. Bu mahnı çok məşhur mahnıdır. Ve mahnının özü... mahnının özünde bir sehir var. Ve istər-istəməz bu mahnı insanı coşdurur. Mahnı hələ yeni başlamışdı. Orkestr təzə başlamışdı. Artıq mən şoktaydım. Yəni o mahnında olan drive'dan. Yəni burada... Sən ne deməksin? Şuaqları da pis... Bir saniyə. Burada 70% mənə gəlir ki... 70% burada, yani bu performansın yaxşı olmağında orkestrin doğrudan çok büyük rolü var. Doğrudan. Aaa, sen buraya getirirsen. Uşaqlar yaxşı oxudular. Mənə gəl daha da yaxşı oxuya bilərdilər. Mən bilmirəm Murat, yəni məşqlərdə da necə idilər. Daha yaxşı idi, təbii ki. Hər dəfə bir cür aldı. Mən həyəcan hiss elədim. Səsdə bəzi yerlərdə səsdə titrəmə hiss elədim. Sadəcə olaraq show daha çox idi, belə deyim. Yəni bu nömrədə show daha çox idi, nəinki vokal. Yəni mən deyə bilmərəm ki, burada hansı bir vokal məni çox təəccübləndirdi. İndi mən bilmirəm Muradın seçimi necə olacaq. İstənilən halda çıxışın özü ümumilikdə yəni uğurlu idi. Təbrik edirəm hər üçün də. Çox sağ olun. Спасибо за feedback, спасибо оркестру, конечно же. Спасибо. Это был Jay-Z. Да. Это был Матвей. Это был Матвей. This Matvey way. Idi. Bu artık Jay-Z değil, bu Matvey'di. Dostlar, ben eminlikle diyebilirim ki, bu yarışmada, bu şovda növbəti mərhələdə nə olacaq? Mən bilmirəm ondan sonraki mərhələdə nə olacaq? Və mən bilmirəm final günü nələr yaşanacaq? Ama ben eminlikle diyebilirim ki, bu layihənin en güzel, en kaynar hit nömrələrindən birini siz sahnede gösterdiniz. Çok sağ olun. Teşekkür ederim. Nuri'den'in transformasiyası, onun müntəzəmliyi, onun məsuliyyəti, onun səsinin belki de özünün bilmediği tərəfləri məni özünə çok çekti en birinci gündən. Ve ben anladım ki, bu kız eğer Blackpink mahnısı okursa, o dalgadadır. Düzgün dalgadadır. Matvey, bilirsiniz o yalnız hip-hop demir. O hemçinin okuyur. Ve bu nəğmede de hatta partilerle bölmüştü ki, Beyoncé'nin hisselerinde, cümlelerinde kızlarla bir yerde ifa edirdi. Vakalını da gösterirdi. Ama enerji, metin... Matvey, sen bilsen ben bu mahnı 15 ildən çoxdur dinleyirəm ama ben hala senin kimi əzbərləyə bilməmişəm. Спасибо большое. Обожаю эту песню. Ve Adelina'nın tabii ki Adelina, her birimizi təəccübləndirəcək en yüksek notlarda gəzişmələri. Bu asan bir şey deyil. Спасибо большое. Bir я kadar... помню, я очень знаю. Я боролась за нее, да, за Адалину. Мы все боролись. Адалина, да. Адалина, мы все боролись за нее. Шалар, сизин истеданыз карсында баш айрам. Çok sağ olun. Мен сизи çok, çok, çok sevdim.
Sadəcə olaraq bilirsiniz də, bu bir yarışdır. Və bu yarışın qaydaları var, şərtləri var. Öncə 350 uşaqdan seçildiniz, daha sonra 70 uşaqdan seçildiniz. İndi bugün hər bir münsif evinə 5 nəfərlə dönəcək. Növbəti həftələrdə hərəmizdə cəmi 2 səs qalacaq və ən finalda hərəmiz yalnız biri ilə təmsil edəcəyik və sonda səs uşaqlar yarışmasını ümumiyyətlə Murad Arif komandasından, Zülfiyə Xanbabayeva və yaxud Çingiz Mustafayev komandasından olduğunu heç kim bilmir. Amma biz yolumuza davam etməliyik. Sizin sənət yolunuz məni çox sevindirir ki, davam edir. Çünki sizin sənətiniz var, səsiniz var, enerjiniz var. Bax, bu cəmaatı coşduracaq dərəcədə bir enerjiyə sahibsiniz. Mən yarışmada yolumu... Adelina ilə davam edirəm. Adelina Qaysiyoğlu'la bu üçlükdən Murad Arif ilə birlikdə yolunu davam edəcək. Bu sadəcə olaraq... Adelina üçün olan hər üç müzikimiz dönmüşdü. Hər üç onunla davam etmək istəyirdi. Murad isə... Bravlayın, Murad. Digər. Yetirmələriyle. Dostoyna. Mən istəyirəm ki, siz bu uşaqları, bu qəhrəmanları, bu döyüşçüləri alqışlayasınız. Çünki bu çox amansız bir yarış idi. Amma onlar maksimum öz imkanlarını göstərdilər. Deməyəcəm. Çünki onlar bundan daha artığını bacarırlar. Короче, я очень буду стараться. Вообще, столько у меня тут друзей появилось новых. У нас тут целая группа, у нас очень много нас. Все очень крутые тут. Мен сізді чок севдім. Мен сізді чок севдім. Мен сізінлеем. Бір ерде и сона кадар! Murad Arif, çok sağ olun Murad. Nuride, Matvey, если есть вам что сказать, если Nuride demek istediğim bir şeyler varsa azizim, buyurup söyleyebilirsen hem Murad'a, hem Zülfiye Hanım'a, hem Çingiz'e, hem bize. Neyse bir sözüm varsa memnuniyetle işleyeceğim. Hamiye teşekkürümü bildirem. Birinci de Murad'a, sonra ise orkestrimize. Matvey, скажешь нам несколько слов? Да? Ну давай. Я очень давно мечтала попасть в эту программу, уже лет 5. И я очень рада, что наконец-то моя мечта сбылась, и я стою на этой сцене. Я бы хотела сказать большое спасибо Мураду, который повернулся ко мне на 30 секунде. Это было очень круто, я очень обрадовался. Это ты был крут! Спасибо. Я понимаю, что эта программа называется «Голос», и с рэпом я понимала, что я далеко не зайду. И... Но тебя ждут большие сцены. Да. Это драйв, это энергетика, и этот талант с тобой. Матвей! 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 Продолжай, продолжай. Матвей еще скажет. Да, еще скажешь, Матвей. Скажи, вот, мой друг, скажи. Я знаю то, что это не последняя сцена, в которой я буду выступать. И я буду двигаться дальше и не буду останавливаться. Даже несмотря на то, что я не дошел до финала или до полуфинала. Я вернусь на следующий год и... Браво, Матвей! Обещаю, я взорву этот зал. Ты взорвешь! Идеалы, знаменитые. Я искренне, очень. Чего позитив? Всем сердцем Матвей Садаманов и Нуриде Заманова. Тебрик Элирем. Тебрик. Угрозу, сэна, нам гюзалим. Солнат, угрозу. Удачи, удачи. Сейчас будет, а? Сейчас чуть-чуть.